Ezt a soha engem. Ha, şahane gelirdim ben. Bu da sürfe babam qəbridir. Hə, baba, baxarsan, bax. Allah rəhmət etsin. Bu da babam qəbridir. Bizə də qismət oldu, gəldik bu günü gördük. Durur olduğu kimidir. Bir dənə şəkili, uğraşlar şəkili buradan qopardıq. Burada bu da Niyaz babanın qəbridir. Allah rəhmət eləsin. Burada bir dənə qəbir var o halda. Kimindi baş daşı var deyəsən yoxsa? Yox, qoy görüm burada. Yox, bu. Hə, burada bir dənə baş daşı var. Siz buna baxdınız ya, yox. Hə, var. Ən nazənimdir. Yox. Hürüdür. Mən bunu yazını oxuya bilmirəm. Hə, bu da əhbər kişinin qəbiridir. Allah'ım sana rahmet eylesin.